Polşaya yeni gəldiyim zaman mənə deyilmişdi ki, bazar günü bəzi marketlər, apteklər və bəzi xəstəxanalar işləmir. Bunu eşitdiyim zaman sual vermişdim ki, əgər mənim nəyəsə bir ehtiyacım varsa, bazar günü bunu mən bu ehtiyacımı ödəyə bilməyəcəm. Cavab olaraq mənə demişdilər ki, bunu sən 6-cı gün artıq fikirləşməlisən. Bunu mən eşitdiyim zaman mənə çox qəribə gəlmişdi, lakin Polşada bu normaldır. Yenə bir mədəniyyətlər arası bir fərqliliyin bir nümunəsidir. Mən məsəl üçün öz ölkəmdə 7/24 açıq bir marketə alışmış bir insan kimi bura gəldiyimdə buranın qayda qanunu ilə tanış olduğum zaman mənə bir qədər fərqli gələ bilər, amma yenə də hər ölkənin öz qayda qanunu var. Bizim üçün də qəribə olsa da Polşada bu normal haldır. Digər Avropa ölkələrində də bu belədir. Yəni adamların bir rejimi var, bir sistemi var və buna da uyaraq yaşayırlar.